Karantin başlayandan sonra məcburi olaraq bütün təhsil müəssisələri onlayn rejimə keçmək məcburiyyətində oldu. Tələbələrlə işləmək o hissə daha çətin idi. Onlarda bir onlaynla yaxşı bir keyfiyyət effekt görmərik deyə belə bir ehtiyat var idi. Və hətta sahəsini dəyişən insanlar da oldu. Proqramist nə işlə məşğuldur, onların həyatı belə deyək necədir, iş həyatı necə olur. Bir tələbə qay müddətində junior developer olaraq müəyyən bir yerdə işləyə bilər, müəyyən bir şirkətlərdə işləyə bilər. Salam dostlar, xoş gördük hər birinizi yeni layihə ilə qarşınızdayıq. Bu layihə çərçivəsində hər sahədən ən yaxşıları ilə müsahibə edib sizin bütün suallarınızı cavablandıracaq və həmçinin də hal-hazırki trendləri müzakirə edəcəyik. Bu günlərimdə proqramlaşdırmadır mövzumuz və qonağımız Tech Academy kurslarının direktoru Mirvari xanımdır. Salam Mirvari xanım. Mirvari xanım, bugün sizinlə proqramlaşdırma mövzusunda geniş bir söhbət eləyəcəyik və sizə çox maraqlı suallarım var ki, düşünürəm ki, bu sualları yalnız siz doğru, düzgün cavablandıracaqsınız. Çünki bu sahənin içindəsiniz və hər gün bu sahədən olan ən son trendləri izləyirsiniz. Başlayaq dostlar. Mirvar xanım, istərdim ki, ilk olaraq bizim izləyicilərə özünüz haqqında qısa məlumat verəsiniz və Tech Academy haqqında qısa olaraq deyəsiniz. Mən elə sizinə təqdim elədiyiniz kimi Mirvari Mehdiyeva 2019-un dekabr ayından Tech Academy-də fəaliyyət göstərirəm və may ayından da etibarən Tech Academy-də direktor vəzifəsində fəaliyyət göstərirəm. Belə ki, proqramlaşdırma sahəsində mən illərdir yəni bu sahənin içindəyəm. Həm ətrafım olaraq, həm özüm olaraq maraq göstərmişəm bu sahəyə. Onun üçün bu sahə barəsində müəyyən qədər məlumatlıyım. Belə ki, Tech Academy proqramlaşdırma sahəsi üzrə əsasən də bəkin dili Python dili üzrə ixtisaslaşmış bir kursdur və illərdir artıq Python dili üzrə Azərbaycanda ən keyfiyyətli təhsil verən bir qurumdur, bir kursdur. Və bununla yanaşı Tech Academy həm Python dili ilə yanaşı, eyni zamanda front üzrə təhsil də verir ki, React ağırlıqlı dərslərdə burada müəyyən vaxtlarda QA dərsləri verir, hansı ki, manual QA və automation QA olaraq. Videonu burada bölüb sizə çox maraqlı şirkət haqqında məlumat vermək istəyirəm. Bu şirkət GameNut Baku-dur. GameNut Baku Azərbaycanda ən böyük çeşiddə və ən sərfəli qiymətə oyun kompüterlərini təqdim edən şirkətdir. Şirkət sizə o qədər böyük çeşid təqdim edir ki, siz hər qiymətə və hər konfigurasiyada öz notebookunuzu seçə və onlayn şəkildə əldə edə bilərsiniz. Həm Instagram, həmçinin də saytı burada qeyd edirəm ki, daxil olub ətraflı məlumat ala bilərsiniz. Biz bilirik ki, həm Python dili, eyni zamanda frontend-də React-dır və eyni zamanda buna bağlı olaraq QA, yəni testing dərsləri, testinglə olan sahələr hal-hazırda həm ölkəmizdə, həm də dünyada çox aktual bir öyrənilən bir dildir və istifadə olunan ən tələbatlı olan bir sahələrdir belə deyək. Bu səbəbdən də Tech Academy Azərbaycan texnologiya ekosisteminin keyfiyyətli developerlar, proqramistlər yetişdirməyə qarşısına bir məqsəd qoymuşdur və eyni zamanda hansı ki bu proqramistlər gələcəkdə dünya ekosistemində də öz töhfələrini verə bilərlər. Təşəkkürlər Mirvari xanım, məlumat verdiniz həm öz haqqınızda, həmçində Tech Academy haqqında. Düşünürəm ki, dostlara maraqlıdır bu. Mirvari xanım, indi isə keçək, belə deyim, daha ümumi suallarımıza. Bilirsiniz ki, artıq ikinci ildir ki, pandemiyayla bərabər yaşamağa məcburuq və bu təhsil sistemində də bir sıra dəyişikliklərə gətirib çıxardı. Məsələn, təhsilin birbaşa onlayna keçidin biz tərəfdən qəbul eləməyimizə məcbur elədi bizi. Bu onlayn tədris haqqında nə deyə bilərsiniz? Sizin bildiyim kimi tədrisiniz əvvəl fiziki olaraq davam edib, ancaq hal-hazırda onlayn tədris edirsiniz. Sizcə bu onlayn tədris fiziki tədris qədər effektivdirmi və niyə effektivdir və yaxud effektiv deyilsə niyə effektiv deyil? Bəli, düz qeyd etdiniz. Hardasa 2020-ci ilə daxil olandan artıq pandemiya ilə üzləşdiyi bir dünya olaraq global bir vəziyyət yarandı. Pandemiya ilə üzləşdi və bu pandemiya da özü ilə birlikdə karantin dövrlərini gətirib çıxartdı bizə. Məlum, bundan öncə bir çox
kurslar, elə Azərbaycan daxilində bir çox kurslar offline, yəni ənənəvi üsullu ofis şəraitində dərs otaqlarında dərslər verirdi. Və bu belə deyək, effektiv bir tədris metoduydu. Amma karantin düşəndən sonra, karantin başlayandan sonra məcburi olaraq bütün təhsil müəssisələri T-Akademiyada onun üçün daxil olmaqla onlayn rejime keçmək məcburiyyətində oldu. Bu, belə deyək, bir məcburiyyət oldu. Yəni, istəyərək keçmədi heç kim, məcburiyyət əsasında keçməli oldu. Bu, haradasa, belə deyək, 2020-ci ilin mart ayından etibarən biz artıq onlayn rejime keçdik. Doğrusu, bu o qədər də çətin olmadı T-Akademiya əməkdaşları komandası üçün. Keçidi rahat etdik. Artıq mart ayından biz onlayn dərslərə başladıq. Düzdür, bunun çətin tərəfləri də var idi. O çətin tərəflər nələr idi? Çətin tərəflərə ən çox o onlayn-da belə deyək, tələbələrlə işləmək. Okay. Onlar o hissə daha çətin idi. Çünki onlar da adaptasiya olmamışdılar və belə bir qorxu var idi içlərində ki, bilirik ki, yəni biz müəyyən tədris saytları var ki, onlayn olaraq fəaliyyət göstərir, yəni xarici saytlarda və insanlar buradan bir çox onlayn dərslər alırlar. Bunun effektini görənlər də var, görməyənlər də var. Onlarda bir onlaynla yaxşı bir keyfiyyət effekt görmərik deyə belə bir ehtiyat var idi. Və eyni zamanda ev şəraitində mən necə dərs öyrənəcəm, istərsiniz necə fokuslanacağım dərsdə. Belə bir ehtiyatlar var idi və bunu haradasa bir ay, iki aydan sonra artıq bunun öhdəsindən gəldik və daha çox belə deyək, təlimçilər və mentorların və eyni zamanda hər birimizin daha çox tələbə ilə işləmək məcburiyyəti yarandı artıq burada və onlayn rejimə çox rahat bir şəkildə keçid etdik, ondan öhdəsindən gələ bildik. Bəs təhsilin keyfiyyəti yəni azalmadı mı, yoxsa fərqlər nələr oldu məsələn fiziki olaraq? Belə deyək ki, təhsilin keyfiyyəti azalmadı. Biz də çox maraqlı idi bizim üçün də bu. Təhsilin keyfiyyəti azalmadı. Çünki həmin tələbələr əslində, həmin qruplar offline, yəni ənənəvi üsulla tədris alan qruplar idi, birdən-birə onlayna keçdilər. Onlayn deyərkən bunu da distant olaraq qeyd etsək daha yaxşı olar. Çünki onlayn deyəndə digər video alınmış kurslar biraz ümumi anlayışda, distant olanda biraz daha fərqli burada məqamları var. Distant təhsilə belə deyək, keçiddən sonra tələbələrin işləməyi, müəllimlərin tələbələrlə işləməyi tam yoluna düşdükdən sonra əslində heç bir fərq olmadı keyfiyyətdə. Yəni, necə ki ənənəvi üsulla dərs keçilirdi, o keyfiyyət alınırdı, eləcə də onlayn təhsildə həmin keyfiyyət alınırdı. Nəyə görə idi? Təlimçinin tələbə ilə işləməsi eyni qaydada gedirdi və belə deyək ki, distantda bir qat daha artıq əslində enerji gedirdi. Mentorların eyni zamanda vaxtı-vaxtında dəstəyi, canlı olaraq dəstəyi, o da ya ənənəvidə olduğu kimi onlayn mühitdə həyata keçirdi. Onun üçün də yəni, tələbəyə nə vaxt mentor lazım idi, nə vaxt müəllim lazım idi, istədiyi vaxtı rahat bir şəkildə ona əli çata bilirdi. Bu səbəbdən belə deyək ki, keyfiyyətə heç bir təsiri olmadı. Yəni, biz indi də deyirik, istəyir ənənəvi təhsildə, yəni istəyir distant təhsildə. Distant təhsildən qorxmaq, ehtiyat etmək lazım deyil. Düzgün qayda ilə getdikdə hər şey, o da eyni ənənəvi təhsildəki keyfiyyəti verə bilir. Çox sağ olun Mirvari xanım. Bu onlayn tədrislə bağlı dostlarımız həqiqətən də beynində sual yaranmışdı və bu suallar çox idi ki, onlayn tədris həqiqətən mi effektivdir ya yox? Daha doğrusu desək, distant təhsil effektivdir ya yox? Onlayn daha böyük anlayışdır. Mirvari xanım, belə bir sualım var sizə. Ümumiyyətlə, bu proqraminqə başlamaq son pandemiya şəraitindən sonra aktuallaşdı ki, bu müasir bir sənətdir və məsələn, insanlar freelance olaraq evdə də oturub işləyib çalışa bilər və bununla da pul qazana bilər. Məsələn, dizayndır, yeni tələbat olan sənətlərə insanlar daha çox müraciət eləməyə başladı. Ancaq bir qrup insan var ki, bu proqraminqə başlamaqdan ehtiyat edir. Fikirləşir ki, yox, mən başlayacağım, axır qədər apara bilməyəcəm, bacarmayacağım, çətin olacaq. O dostlarımıza nə deyə bilərsiniz? Məsələn, bu ümumi öyrənmə müddəti bir insan proqraminqə başlayırsa, onun işləmə mərhələsinə qədər, işə düzəlmə mərhələsinə qədər sizcə nə qədər vaxt keçməlidir belə ortalama götürsə sizin tələbələrinizin praktikasından? Belə deyək ki, düzdür, pandemiyadan sonra tələbat daha çox oldu.
bir çox sahələrin dayanmağı məhz gələcəyin sahəsi olan proqramlaşdırmaya daha çox tələbat yaratdı və maraq yaratdı, belə deyək. Və daha çox insan bununla maraqlanmağa başladı və hətta sahəsini dəyişən insanlar da oldu. Yəni, tamam fərqli sahədən proqramlaşdırma sahəsinə keçən insanlar öz oldu. Öz işlərini atdı və keçdi proqramlaşdırma öyrəndi. Proqramlaşdırma sahəsinə keçməyə keçən insanlar oldu və bunu planlaşdıranlar da var. Okay. Amma bəli, məlumdur ki, marağı olan, yəni əvvəlcədən proqramlaşdırmaya marağı olan və həvəsi olan insanlar onlar özləri araşdırıb, internetdən araşdırırlar. Məlum internetdə çox məlumatlar var. Araşdırıb özləri inkişaf elətdirə bilirlər. Düzdür, müəyyən qədər praktika üçün və digər əlavə, biraz daha advanced səviyyədə öyrənmək üçün müəyyən kurslara müraciət edirlər. Bu öz yerində bir də var ki, yəni yeni qərar vermiş proqramlaşdırma sahəsi ilə yeni maraqlanan insanlar var. Onlar sözsüz ki, ehtiyat edirlər proqramlaşdırma sahəsinə. Proqramist nə işlə məşğuldur, onların həyatı belə deyək necədir, iş həyatı necə olur, proqramlaşdırma haralarda istifadə edə bilər bu bacarıqlarını. Bununla bağlı bir internetdə araşdırma eləsinlər, ətraf dostları, tanışları varsa onlarla bununla məlumatlansınlar ilkin olaraq. Çünki biz görürük ki, məlumatsızdır. Bir çox müraciət edənlər məlumatsız olurlar və məlumatsız olaraq müraciət etdikdə, hər hansı kursa başladıqda onlar üçün bu biraz belə deyək, daha çətin ola bilər. Bunun üçün də ilkin olaraq məlumatlanmalıdırlar və proqramlaşdırmaya üz tutan, proqramlaşdırma sahəsini üz tutan biri mütləq şəkildə həyatına müəyyən qədər dəyişikliyə qərar vermiş, hazır olmalıdır. Günün daha çox hissəsini bu sahəyə ayırmalıdır, öyrənmək üçün. Sözsüz ki, sıfırdan başlayır. Bəli. Onun məntiqini tutmalıdır və ardını aparmalıdır. Bunlar... Müddət haqqında, məsələn, hansı müddətə, məsələn, mən sıfırdan proqramlaşdırmaya başlayıram, məsələn, izləyicilərdən biri deyir ki, sıfırdan proqramlaşdırmaya başlayıram, hansı müddətdə mən artıq o səviyyəyə gəlib çatacağım ki, işləməyə başlayacağım. Yəni, təqribi ortalama bir şey Azərbaycan reallığında. Məncə, işləməyə başlayacağımı ilkin bir kənara qoyub, proqramist ola bilərəm, junior developer ola bilərəm, hələ bura fokuslanmaq lazımdır işləməkdən öncə. Çünki siz daha yaxşı bir junior səviyyəsinə qədər gələ bilirsinizsə, ondan sonra proqramlaşdırma sahəsində işləmək sözsüz ki, çox rahat olacaq sizin üçün. Onun üçün ilkin fokus olmalıdır, necə proqramist ola bilərəm mən. Bunun üçün sözsüz ki, hər kəsdə fərqlidir. Elə insanlar var ki, tələbələr olur ki, onlar 3 ayı artıq bunu götürürlər. Elə tələbələr olur ki, 6 ayı götürürlər. Elələri olur ki, bu biraz daha müddət gedir. Bu sözsüz ki, onların özlərindən asılıdır ki, bu sahəyə başlayanda nə qədər vaxt ayırırlar öyrənməyə, nə qədər vaxt ayırırlar praktikaya, nə qədər vaxt ayırırlar araşdırmanı necə edirlər və həvəsləri nə qədərdir və götürümləri nə qədərdir. Və ondan sonra artıq belə deyim, bu sahəyə, bu dünyaya belə deyim, qapı açmış olurlar. Və bu dünya da, bu sahənin dünyası da fərqlidir. Məsələn, necə ki, həmişə bunu deyirik, bir hamıdan həkim olmaz. Hamıdan proqramist olmaz eyni. Yəni, yaxşı bir həkim olmaq üçün müəyyən etapları keçmək lazımdır, vaxt sərf etmək lazımdır. Eyni zamanda proqramist üçün də eynidir. Yəni, bütün sahələr üçün bunlar keçərlidir. Bu qaydalara, bu vaxtı ayırmağa riayət etməlidirlər. Həyatında müəyyən şeylərdə, belə deyək, imtina etməlidirlər. Yəni, müəyyən komfort zonundan... Komfort zonlarından bəli. Məsələn, daha çox gəzməyimi deyim, daha çox dostlarla görüşməyimi deyim. Yəni, bunlar belə deyim, bir az kənara qoymalıdır. Ümumiyyətlə, bu proqramik mövzusunda məsələn, həmişə belə bir oxşatma görmüşəm ki, asıl şey görmüşəm ki, bəs bu proqramlaşdırma elə bir sahədir, elə bir sənətdir ki, sən daimi onu təkmilləşdirməsən, bir növ bunu məşqlərlə bağlılar ki, daimi məşq eləyib, o necə ki, idmançılar öz qollarını şişirlər, daimi eləməsən, bu ölür. Yəni, çünki trend, belə deyim də, proqramlaşdırmanın hər dəfə dəyişən bir mövzudur. Yeni, məsələn, dillər
çıxır, məsələn, yeni proqramlar çıxır və ona görə də daimi inkişaf çox vacibdir, yəni daimi işləmək çox vacibdir. Təqribən müddət deməcəyik, yəni nə qədər? Belə, məsələn, mənim qardaşım da sizdə təhsil alıb, bizləcələr bilir o haqda, Murad. Murad Tech Academy-də təhsil alıb və o haradasa 9 aydan sonra o başladı, məsələn, elə öz sahə üzrə çalışmağa. İndi ola bilər orada biraz onun bəxtimi gətirdi, yoxsa opportunity oldu, məsələn, o məsələ də ola bilər. Amma Muradın bu sahəni sevməsi düşünürəm ki, əsas məsələlərdən biri idi. Məsələn, o da sıfırdan sizlə başladı. Harasa bir ay görün ki, çətinlik çəkir, deyir ki, bəs ola bilər, yaxşı olmasın və s. Amma bir aydan sonra gündüz baxıram kodlayır, gecə baxıram kodlayır, yatıram kodlayır, dururam kodlayır. Yəni adam bu sənətə aşiq olmaq, düşünürəm ki, bu da çox vacib məqam. Muradda bu təqribi 9 ay oldu. Məsələn, elə sizin özünüzdə mentor olaraq başladı işləməyə. Normal bir ortalama bir rəqəm nə deyə bilərsiniz? Yəni bu qədər tələbə vermisiniz Azərbaycan həmçinin də beynəlxalq bazara. Təqribi bir müddət deyim. Bizim izləyicilər məncə o müddəti gözləyir. Belə deyim ki, indi Murad bəydən danışsa, axşam qruplarında, sözü axşam qruplarında vaxtı uzun olur, amma səhər qruplarında 6 aydır. 6 aydan sonra bir tələbə, yəni fərqi yoxdur bizdə oxusa və yaxud da oxumasa, öz inkişaf etsə, 6 ay müddətində bəli, junior developer olaraq müəyyən bir yerdə işləyə bilər, müəyyən bir şirkətlərdə işləyə bilər. Dediyim kimi, bəzi tələbələr var ki, artıq 4 aydan sonra işləmək bacarığına malik olurlar. Bu tələbədən tələbəyə asılıdır. Amma az bilikdən elə ki, öz o sahədə. Bəli, sıfırdan başlayaraq sadəcə çox vaxt ayırır və özündə də böyük bir istək, bacarıq da var eyni zamanda. Ona görə də artıq bəzi bizdə tələbələr var ki, onlar hələ məzun olmamış, müəyyən yerdən təklif gəlir və yaxud da haradasa bir görürlər, gedirlər, hər hansı bir yerdə işə başlayırlar. Bu insanın özündən, yəni tələbənin özündən çox asılıdır. Mirvan xan, bəs bir, məsələn, sıfırdan başlayan bir insan təqribi hansı etaplardan keçir, hansı dövrlərdən keçir? Məncə bizim izləyicilər də maraqlıdır ki, onlar bu sənədə başlasalar, nələrdən üzləşəcəklər, yaxşı tərəfi, pis tərəfi, qısa olaraq bu haqda deyərdiniz. Bayaq da siz elə qeyd elədiniz Murad bəydən ki, bir ay çətinliyi çəkirdi. Sözsüz ki, sıfırdan gələn tələbələr, bu sahəyə sıfırdan başlayan insanlar üçün ilk dövr o qədər də rahat keçmir. İlk bir ayda düşünürlər ki, onlar bunu bacarmayacaqlar. Onlar üçün çünki yəni ilk dəfə həmin məlumatlarla tanış olurlar və onlar üçün onu qəbul etmək müəyyən vaxtlarda çətinlik yaradır. Dedim, ən çox bunu ilk bir ayda görürük biz. İlk bir ayda çox çətinlikləri ola bilər. Əsas bizim onlara dediyimiz odur ki, pes etməyin, davam eləyin buna. Yəni, sadəcə səbirli olmaq lazımdır və biraz daha üstünə getmək lazımdır. Ondan öncə də qeyd etdiniz ki, hansı bir məşq, hər hansı bir idman zalına gedərkən siz ilk dəfə bir idmana başlayırsınız. Müəyyəndir ki, ilk dəfələr bir həftə hər yerinizdə ağrılar olacaq. Yəni, o vaxt atsaz siz o idmanı, sözsüz ki, istədiyiniz nəticəni əldə eləməyəcəksiniz. Amma ağır qalacaq sizdə yəni. Müəyyən vaxtdan sonra, öyrəşəndən sonra bədən artıq ağrı getməyə başlayır və onu çox az hiss edirsiniz, belə deyək. Proqramlaşdırma da belədir, müəyyən bir ay etapı var. O dövrü keçmək çox önəmli bir şeydir. Biraz səbirli olmaq lazımdır. Həll edici bir dövr. Bəli, bəli, həll edici bir dövrdür. Və daha sonra növbəti etapa keçirirsiniz ki, orada da artıq yenə bir az daha dərininə düşəndə, kodlar içinə düşəndə, praktika içinə düşəndə bir az daha elə bir ki, çətinə düşmüş kimi olursunuz. Yenə də ola bilər ki, burada hiss eləyərsiniz, elə hiss edərsiniz ki, bu çətindir, sizlik deyil. Amma bu hissədə də müəyyən qədər bir az səbirli olmaq lazımdır, üstünə getmək lazımdır, çalışmaq lazımdır. Bəs hansı dövrdən sonra, sözünüzü də kəsdim, sırf insan başa düşür ki, bəli, bu mənimdir, mən rahatlıqla bunu davam edəcəm və inkişaf eləməyə davam edir. Təqribi bir dövr, o hansı dövr? Bu, yenə tələbənin asılı bir şeydir, amma haradasa 2 aydan sonra, məsələn, artıq kod yazmağa başlayır, artıq bir nəticə görəndən sonra, kiçik bir nəticə görəndən sonra ən azından, məntiqi tutub, bəli, kiçik bir nəticə görəndən sonra artıq onlarda mən bunu bacararam deyə bir his yaranmağa başlayır. Dediyim kimi, hər bir sahədə olduğu kimi, hər bir işin başlanacında olduğu kimi, burada da müəyyən etaplar var, siz o etaplar keç
seçməlisiniz. Və inanın 6 aydan sonra, yəni bunu harda başlamağınızın asılı olmayaraq, 6 aydan sonra geri dönüb baxanda deyirsiniz ki, mən çox xırda bir şeylərə görə müəyyən vaxtda, elə vaxt olub ki, dayanmaq istəmişəm, amma yaxşı ki, dayanmamışam. Bəli, bəli. Onları problem etmək lazım deyil. Hər şeyin çətin və yaxşı tərəfləri var. Sonda o 6 aydan sonra gördüyünüz o nəticə sizə bütün o ağrıları, bütün o çətinlərin hamısını unutdurur, belə deyək. Elə ən düşünürəm ki, yaxşı hissəsi də odur ki, siz artıq nəticədən başlayırsınız həzz almağa və onun belə deyim faydasını görməyə başlayırsınız. Mirvan xanım, sonuncu sualımı verəcəm ki, bizim dostlara məsləhətlərinizi verəsiniz. Hal-hazırda dünya trendində hansı dillər daha aktualdır və Azərbaycanda hansı dillər daha aktualdır və necə düşünürsünüz, məsələn, növbəti 1 ildə, 2 ildə, hətta 5 ildə hansı dillər daha çox tələbat olacaq, rahat iş tapacaq? Belə ki, həm Azərbaycanda, həm dünyada müəyyən dillər var ki, düzdür, Bəkin dillərinin əsas danışır ki, müəyyən dillər var ki, məşhurda daha çox istifadə olunur, hansı ki, daha öncədən, illər bundan əvvəldən müəyyən saytlar onun üzərində, müəyyən proqramlar onun üzərində yığılıb deyə hal-hazırda onlara ehtiyac var. Hansı ki, bunlar C# deyə bilərik, Java deyə bilərik, PHP deyə bilərik ki, bunlar üzərində yığılmış saytlar və müəyyən sistemlər var. Hansı ki, bunlardan biri də eyni zamanda Python-dır. Python hər dil durmadan, proqramlaşdırma elədir ki, durmadan dəyişir, durmadan yenilik eləyir. Daha sadələri və daha alternativləri çıxmağa başlayır. Ki, bunların içində də Python sözsüz ki, öz yerini tutur. Hansı ki, artıq bir çox saytlar, yeni, ən çox start-up'lar, yeni yığılan qurumlar, hər biri məhz Python üzərində yığılmağa başlayır. Bunun da səbəbi nədir? Dilin sadə olmasıdır məhz, və daha çox imkanlar yaratmasıdır. Bu səbəbdən məhz Python dili hazırda həm indinin, həm də gələcəyin trendləşən dilidir. Çox sağ olun, Mirvan xanım. Təşəkkür edirik bizim izləyicilərə verdiyiniz ətraflı məlumatlar üçün. Həmçinin dostlar, siz öz suallarınızı videonun altına da qeyd edə bilərsiniz. Mən o sualları Mirvari xanıma yönləndirəcəm ki, o sualları cavablandırıb bir-bir sizə təqdim eləyək. Təşəkkür edirəm Mirvari xanım, sizə uğurlar arzu edirəm fəaliyyətinizdə və dəyərli məlumatlar bizimlə paylaşdınız. Çox sağ olun. Təşəkkürlər, minnətdaram. Sağ olun, dostlar.